Yanvarın 31-də qaçqın və məcburi köçkünlərin işi üzrə Dövlət Komitəsinin qarşısında insident qeydə alınıb. Hadisə şahidlərinin verdiyi məlumata görə, Sumqayıt şəhərində məskunlaşmış Şəhla adında məcburi köçkün özünü qaçqınkomun aparat rəhbəri Eldar Zeynalovun xidməti avtomobilinin altına atıb. Xəsarət alan köçkünü dərhal xəstəxanaya aparıblar. Deyilənə görə, məcburi köçkün uzun müddətdir ona vəd olunan mənzili ala bilməməsinə etiraz əlaməti olaraq belə bir addım atıb. Bu vəd ona Eldar Zeynalov tərəfindən verilib. Yanvarın 31-də hakim Yeni Azərbaycan Partiyasının qərargahında Milli Məclisdə partiyanı təmsil edən deputatlarla görüş keçirilib. Başnazirin müavini, Yeni Azərbaycan Partiyası sədrinin müavini, icra katibi Əli Əhmədov bu görüşün partiyanı parlamentdə təmsil edən deputatların fəaliyyətinin əlaqələndirilməsi baxımından əhəmiyyətli olduğunu bildirib. Yeni Azərbaycan Partiyası deputatlarının seçiciləri ilə mütəmadi görüşlər keçirməsi, seçicilərin problemlərinin daha sıx dinlənilməsi, həllinə çalışılması, ölkənin və hakimiyyətin maraqları ilə bağlı gündəmdə olan aktual mövzuların müzakirəsində aktiv iştirak etmələr tapşırılıb. Yeni Azərbaycan Partiyasındakı bu hərəkətliliyin müxalifətin son illərdə qeydə alınmış ən kütləvi etiraz aksiyası hesab olunan 19 yanvar mitingindən sonraya təsadüf etməsi də maraq doğurur. Sirr deyil ki, hakim partiyanın fəaliyyətində dinamiklik çox aşağıdır. Yeni Azərbaycan Partiyası demək olar ki, seçicidən seçiciyə aktivləşir. Lakin son günlər hakim partiyanın qərargahında xüsusi canlanma müşahidə olunur ki, bunun da 19 yanvar mitingi ilə bağlılığı heç bir şübhə doğurmur. Ermənistan danışıqlara getmək istəmir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyindən Ermənistanın baş naziri Nikol Paşinyanın Qarabağ məsələsində sülh əvəzinə ərazilərin qaytarılması imkanlarını müzakirə etməyəcəyi kimi bəyanatının şərh edərkən bildirib. Cənab Paşinyanın məntiqini anlamaq çətindir. Məlum olduğu kimi, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə ATƏT-in Minsk qrupunun həmsədrlərinin himayəsi altında aparılan danışıqlar təməlində məhz Azərbaycanın işğal olunmuş ərazilərindən Ermənistan silahlı qüvvələrinin çıxarılması durur. Bu tələb BMT-nin Təhlükəsizlik Şurasının məlum 4 qətnamələrində, eləcə də münaqişənin həlli ilə bağlı demək olar ki, bütün beynəlxalq təşkilatların qəbul etdiyi sənədlərdə əks olunur. Belə olduğu təqdirdə sual meydana çıxır. Cənab Paşinyanın bu mövqeyi onun danışıqlardan imtina etməsi deməkdirmi deyə məlumatda qeyd olunur. Bugün vəkil Cavad Cavadov Binəqədidə inzibati qaydada həbs olunanların saxlanma təcridxanasında Rafael Hüseynzadə ilə görüşüb. Xatırladaq ki, o, yanvarın 25-də Bakının mərkəzində siyasi məhbusların azadlığa buraxılması tələbi ilə təkbaşına keçirdiyi aksiya zamanı saxlanılıb. Vəkil bildirib ki, Hüseynzadə inzibati xətalar məcəlləsinin 535.1 polisin qanuni tələbinə tabi olmamaqla 30 sutkalıq həbs edilib. Cavadovun sözlərinə görə, o, saxlanma şəraitindən və ona qarşı davranışdan şikayət etməyib. Eyni zamanda o, həbsi ilə razı deyil. Bugün vəkil Rafael Hüseynzadənin həbsindən apellyasiya şikayəti verib. Şikayətə nə vaxt baxılacağı hələlik məlum deyil.